Bura mənim ata yurdumdur. Bugün özümü çok xoşbəxt hiss edirəm ki, uzun illərdən sonra mən bura ayaq basıram. Əsas məndə istiqamətdə təbiət fotoqrafiyası və tarixə abidə mənzərə fotoqrafiyasıdır. Tam üst-üstə düşübdü. Həm təbiəti, həm qalası, həm tarixi məkanları çəkib inşallah məndə öz gözümdən, öz dəstis xəttimdən təqdim eləyəcəm. Mən Azad Şuşanın ilk qarı adlı bir foto sərgi, fərdi foto sərgim oldu. Və çox şükürlər olsun ki, həyatımda Şuşanın azad olunmuş ilk qarını çəkən adam kimi özümü xoşbəxt sanıram. Biz Qarabağın, öz torpağımızın gözəlliklərini canlı şəkildə şahid oluruq və bunları əbədiləşdirib öz fotoaparatlarımızla lentə alırıq. Biz qayıtdıq, Qarabağ həmişə bizim olub və hər zaman bizim olacaq.